Bəli, Yunanistan təmsilçisi Yeleni Kilaiditi çıxış etdi və bir nüansı da tamaşaçıların diqqətinə çatdırmaq istəyirik ki, qiymət ərzində ötən ildən müəyyən dəyişikliklər olub və ona görə də hal-hazırda artıq 20 tam, hətta 23 tam, 1500, 24 tam xal da tam yüksək bal sayılmış. Bu daha çox orta bal kimi qiymətləndirilir. Bəli, çünki çətinlik artıq açıq hesab olunur. Misilli idmançının belə bal almasında müəyyən qədər təcrübləndik də. Amma o qədər də yəni, yüksək bir bal deyil.